Ağstafa rayonu aşağı Kəsəmən kənd tam orta məktəbinin direktorunun rüşvət istəməsi ilə bağlı səs yazısı yayılıb. Məktəb direktoru Mətanət Məmmədova müəllimdən əlavə dərs saatları müqabilində hər ay ona pul verməsini tələb edir. Müəllim isə pulu vermək imkanının olmadığını bildirib. Daha sonra direktor müəllimi otaqdan qovub və məsələ barədə danışacağı təqdirdə başına oyun açacağını bildirib. Həmişə hörmət eləmişəm və mən sizə heç bir vaxt boyun qaçırtmamışam. İndi mən tutalım ki, müəllim verə bilmədim, ondan növbətlər olacaq. Yəni, imkan edəyəm mənim. Allah bu dəqiqə, bəlkə də cavabını gözləyirəm, bəlkə də əməliyyata göndərdi. Mən nə halim, nə təyirəm. Yəni, mən elə məcburdum, müəllim, mən hər ay verəm o pulu sizə. Bax, bu bir söhbət burada. Olmadı da səndən bir manatı istəmir. Oldu mu? Çünki mən... Gedib orada teatr açmamam. Yox, müəllim. Teatr açma, başım elə teatr açaram yarandı. Yox, müəllim. Qaldı da ki, Mətanət müəllim. Heç nə tutardı söhbət, daha danışmalı lazım. Bilirsiniz, müəllim. Danışmalı lazım, tutardı söhbət. Deyilə baxanda, müəllim, valla, bir yana baxanda bu rüşvət də salir. Daha indi direktor, müəllim. Rüşvət sən, qulaq az salir mi? Çıx buradan, çıx. Xətlərinizə dəyməsin. Yox, çıx buradan, çıx. Mən müəllimin haqqını tələb edirəm. Mən bir şey edirəm, bir şey edirəm, bir şey edirəm. Sənə, mən heç kimə mənim borcumu yoxdur. Hər cür əziyyətinizi çəkib, hər şey. Mən başa düşürəm. Çox vicdansızlıq edirsiniz, ay nəfərət məlum, Qurana and olsun vicdansızlıq edirsiniz. Olmaz məlum, sən nə danışırsan, sən nə danışdan düşünürsən, deyin nə sənə başlamışsan, nə olacaq? Məlum, siz yaxşı vəzifənizə sui-istifadə edin, məlumdən rüşvət almaqda, yəni onun zəhmətini məlumdən alırsınızsa, o, kim aramızı? Deyirsiniz 3 saatin pulunu maha verməlim, məlum, onu işlə verənlər 3 saatı. Hamısı danışır. Elə məlum, həmişə ayın başını dalırsınız. Məlum, o bizim qan pulumuzdur, o bizim zəhmət haqqımızdır.